Cenab-ı Charles Michel'in teşebbüsüyle Brüssel'de aprelin 6'sında kesilmiş görüş zamanı razılaştırılmıştır ki aprelin sonuna kadar her iki taraf işçi grup yaratacak ve onlar artık öz faaliyetine başlayacaklar. Azerbaycan işçi grubunu vaktinde yaratmıştı ve nümayəndə heyətini ezam etməyə hazır idi. Bu, erməni tərəfi ilə razılaşdırılmışdı. Yeri gəlmişkən, sərhədlə bağlı ilk görüşün keçirilməsini təklif edən Ermənistanın Xarici İşlər Nazirliyi olmuşdu. Azərbaycan həmin təklifi qəbul etmişdi və biz nümayəndə heyətini göndərməyə hazır idik. Lakin sonuncu gün, aprelin 29-unda Ermənistan artıq razılaşdırılmış görüşü ləğv etdi. Bu çox məyus edici məsələdir. Daha məyus edici isə, yenə də Ermənistanın ilkin təklifindən irəli gələrək 7-11 may tarixlərində sərhəddə yeni görüşün keçirilməsi təklifimizdən də Ermənistanın imtina etməsi oldu. Beləliklə, indiyədək biz Ermənistandan hər hansı yeni tarixləri gözləyirik ki, işə başlayaq. Çünki bu cür məsuliyyətsiz mövqe əlbəttə ki, narahatlıq doğurur. Azərbaycan hər zaman öhdəliklərə sadiq olub.